Fransa'da Fuga Major təyyarəsi Var departamentindəki La Lavandu yaxınlığında dənizə düşüb. Bu barədə Le Figaro məlumat yayıb. Bildirilib ki, insident avqustun 16-sında axşam saatlarında Provansa inişin 80-cı il dönümünə həsr olunmuş aviaşov zamanı baş verib. Qeyd olunur ki, təyyarə ejektor oturacağı ilə təchiz olunmadığı üçün pilot katapult edə bilməyib. Aviaşov dayandırılıb və xilas edicilər dənizdə axtarışlara başlayıblar. Sosial şəbəkələrdə istifadəçilər təyyarənin tam sürətlə dənizə düşməsini əks etdirən videoları yayımlayıblar.